Cahangiri bildirib ki, o bir sıra tanınmış islahatçıların məsləhəti və xeyir duası ilə ölkənin ağır durumunu vətəndaşlara izah etmək, mövcud problemlərdən danışmaq və ruhaniyə dəstək vermək məqsədi ilə İran prezidentliyə namizədliyini irəli sürmüşdü. Stat. Mən islahat və islahatçıların səsi olmaq üçün İran prezidentliyinə namizədliyimi irəli sürmüşdüm. İslahat səsi ölkənin durumunun yaxşılaşdırılmasını istəyir. Bu səs mötədillik səsidir. Mən üzərimə düşən borcu artıq yerinə yetirmişəm və bundan sonra hamını tərəfdarlarımı Həsən Ruhaniyə səs verməyə çağırıram. Hamıdan istəyirəm ki, şəhərlərə və kəndlərə gedib əhali ilə danışıb mövcud həssas vəziyyəti onlara izah etsinlər. Statın sonu.